Son həftələr Azərbaycan rəsmilərinin təbliğatında belə bir tezis önə çıxıb ki, Qərb Cənubi Qafqazda ayrıcı xətlər yaradaraq Azərbaycanı təcrid eləyir. Əslində bu tezis aprelin 3-də Azərbaycan Prezidenti İlham Əliyevin ABŞ dövlət katibi Antony Blinkenlə telefon danışığından sonra populyarlaşıb. Prezident Əliyev o zaman həm Blinken, həm Avropa Komissiyasının sədri Ursula von der Leyen'ə aprelin 5-də Ermənistanla keçirəcəkləri görüşün əməkdaşlıq əvəzinə gərginliyi artıracağını demişdi. Görüş oldu. Ermənistana 356 milyonluq yardım ayrıldı. Azərbaycan isə 2009-cu ildən Avropa İttifaqının Şərq tərəfdaşlığı proqramına qoşulsa, 2017-ci ilin əvvəlindən konkret danışıqlara başlasa da, Avropa İttifaqı ilə əməkdaşlıq sazişini imzalamayıb. Azərbaycandan fərqli olaraq proqramda iştirak edən dövlətlər, o cümlədən Ermənistan sazişi imzalayıb. Yalnız Belarus Avropa İttifaqı ilə əməkdaşlığı dayandırıb. Azərbaycanda Siyasi Menecment İnstitutunun rəhbəri Azər Qasımlı hesab edir ki, indiki dönəmdə məhz Azərbaycan özünü təcrid edir. Azadlıq Radiosunun açıqlamasında siyasi şərhçi bildirib ki, 2013-2014-cü illərdə assosiativ sazişi imzalamaq təklif olunsa da, rəsmi Bakı təklifi qəbul etməyib. Məsələn, Avropa Şurasına üzv olmaq təklif edilmişdi. Hə, o üzvlüyü qəbul edilmişdi, etmişdi və üzərinə ötəliklər götürmüşdü. İndi sonucunu da bilirsiniz də, yəni ötəliklər yerinə yetirmədiyinə görə demokratik institutları tamamilə sıradan çıxartdığına görə, insan hüquqlarını pozduğuna görə indi mandatı Azərbaycan dondurulubdur, bilirlik. Bununla əlavə olaraq Avropa Birliyinin şərtdaşlığı proqramında Azərbaycan Avropa Birliyinə bir yaxınlaşmışdı və yenə də ki, özünə üzərində bir ötəllər götürmüşdü Avropa sırasında olduğu kimi. Onları da yerinə yetirmirdi. Deputat Elşad Mirbəşiroğlu isə ekspertdən fərqli düşünür. O, Turan İnformasiya Agentliyinə bildirib ki, Qərb Azərbaycana münasibətdə hər zaman qeyri-obyektiv mövqe sərgiləyib. Millət vəkili düşünür ki, Qərb istəsə də Azərbaycanı təcrid eləyə bilməz, çünki Azərbaycandan enerji asıllığı var. 2020-ci ildə Azərbaycan ərazilərini işğaldan azad eləyəndə BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini təmin eləyirdi. Bu baxımdan Qərbə sual vermək lazımdır ki, Azərbaycana sağ ol demə əvəzinə nəyə görə qərəzli müzakirələr açmışdın? BMT-nin Təhlükəsizlik Şurasında 7 dəfə Azərbaycana qarşı qərəzli müzakirə keçirib, qətnamə qəbul etmək istədilər. Məgər bu Qərbin Azərbaycanı təcrid etmək istəyi deyilmi? Amma Qərbin Azərbaycanı təcrid etmək ifadəsi də düzgün deyil. Çünki Qərb istəsə də bunu edə bilməz. Qərb Azərbaycanı özündən də təcrid eləyə bilməz. Ona görə ki, Avropanın enerji bazarı Azərbaycanın karbohidrogen ehtiyatlarından asılıdır. Aprelin 5-dəki ABŞ-Ermənistan-Avropa İttifaqı görüşünə gəlincə isə deputat deyir ki, Qərb Cənubi Qafqazda Ermənistan üzərindən ikinci cəbhə açmaq istəyir. Azərbaycanın Qərbə qarşı ittihamlarının artmasını isə Azər Qasımlı fərqli cür izah eləyir. Azərbaycan özünü Azərbaycan iqtidarı ona görə ayırır ki, çünki Qərb institutlarına inteqrasiya olunmaq, onun projelərində olmaq, ona yaxın olmaq, o deməkdir ki, onun dəyərlərini qəbul etmək və üzərinə müəyyən ötəlilər götürmək, ölkədə demokratik dəyişikliklər etmək üçün, azad demokratik seçkilər keçirilməsi üçün və s. Təbii ki, bizim iqtidarın işinə yaramır. Bizim iqtidarın istədiyi odur ki, mən sizə qaz satacağım, mən sizə neft satacağım. Amma ki, özümüz dünya bazarına inteqrat olunmayacaq, amma öz bazarımızı açmayacaq, daxildə iqtisadi azadlıqlar insanlara verməyəcək. Aprelin 5-də Ermənistan-ABŞ-Avropa İttifaqı görüşü keçirilib. Görüşdən sonra ABŞ və Avropa İttifaqı Ermənistanın iqtisadi dayanıqlığının artırılmasını müzakirə edib, təhlükəsizlik məsələlərinə toxunulmadığını deyiblər. Azərbaycan tərəfi Qərbdən edilən zənglərə və açıqlamalara baxmayaraq, görüşü tənqid edib və bunun Cənubi Qafqazda gərginliyi artıracağını deyib. Azərbaycanla bərabər oxşar mövqeyini Rusiya və Türkiyə də bölüşüb. Ermənistan rəsmiləri isə görüşün 3-cü ölkəyə qarşı yönəlmədiyini deyiblər.